Zəhmət olmasa özü təqdim edir. Nəyə qışqırırsınız? Vətəndaş çağırıb təqdim edir. Siz kimsiniz? Siyahıyla vermişim. Qutardı getdi. Siyahıyla. Kimə veribsiniz? Siyahını bilmək olar, xahiş edirik zəhmət. Niyə gizlindir? Gizlindir müəllim siyahı. Vətəndaşlar müraciət edir, kasıb təbəqədir və acından ölür. Başa düşdü, kimlərə veribsiniz? Bilmək olar. Heydər Əliyev fondundan yardım rayonunə, deməli, belə deyək də, yardım paylanır Ostari kəndində. Biz də gəlmişik yardıma görə. Az təminatlı ailəyik, heç bir yerdə işləmirik. Fəhlə işləyirdik, onu da qoymurlar evdən çölə çıxar. Yəni, hamı evdədir. Bizə də gəlmişik siyahinə yardım paylayırlar. Siyahini də bizə görsətmirlər kimlərin adı var. Deməli. Yardımı paylayırlar, bizə də yardım deyirlər, düşmür. Siyahidə adız yoxdur. Növbəti dəfə verəlik, bəhanələr eləyirlər, nə bilimlə. Növbəti dəfə də bəlkə biz acımızdan öləcək. Heç bir yerdə gəlirimiz yoxdur. Sosial yardım almırıq. 190 manat üçün müraciət elədik. 190 manat üçün müraciət elədik, qəbul eləmədilər. Sizə düşmür, sizə verilmir. O da öz tərəflərindən ayrılır, özünkilərə ayrılır. Yaxın adamlarına. Bəli, yaxın qohum əqrabalarına. Verilir. Bizə də yardım vermirlər. Biz də müraciət edirik. Xamiyyə və Azərin iştirakı ilə paylanır bu yardımlar. Azər müəllimin kimdir Azər müəllim? Təyinat veriblər, o paylanır. Bax, bu Heydər Əliyev fondunu yardım edir. Mən sizə görsədim. Siyahıda kim var ki orada? Bu Heydər Əliyev fondu tərəfindən Mehriban xanımın təşəbbüsü ilə göndərilib. Əfsuslar olsun ki, Ostar kəndində dördür təsərrüfat var yaşayışda. Onlardan demək olar ki, az təminatlı ailələrə bu yardım paylanılmır. Az təminatlı ailələrə paylanılmır. Yəni, bilmirik, təyinatı üzrə bunu Xamiyyə və Azər necə bölüşdürüb, hansı məsələ ilə bölüşdürüb, mən özüm danışmışam, bu mənim qardaşımdır. Bəli, bizə də verilmir. Heç cürə mümkün deyil, deyirlər, vermirik. Sonra kimlər, sizdən başqa sonra kimlərdir narazı olan? Gümüşov Balabəy Mirzəbəy olan, Ostarkən sakini, birinci qrup Əlir Qarabağ veteranı. 9 övladım var. 9 övladıma bir dənə oğlumun birinə yardım gəlirdi. Birinə yardım gəlir. 2 dənə talihi küsmüş, evdə bədbəxt qayıtmış qızım var. Yoldaşım 65 yaşlı təqaçıdır, 232 maat buralır. 315 maat da, 335 maat da özüm maşallah. 5 övladım var, oğullarım var, 4 dənə qızım var. İkisi burada qeydiyyatdan, yardım rayonundan çıxıb. Qalanları hamısı bu kətdə qeydiyyatdadır. 190 manatlıq üçün məlumatlar verilib, hələ heç bir xəbər yoxdur. Torpağı atırlar. Bizim əhalinin Sahil Babayev, Sosial Müdafiə Naziri ki, əgər kətdə 10 sot pay torpağı veribsə, nə üçün bu uşağın sıqqız, ümumi sosial yardım düzəltməyə pay torpağını çıxarışın istəsin. Yardım verməyə çıxarış istəsin. O totlamalıdır, torpaq yeməlidir. Bu hansı vaxtdır? 2 aydır dövlətimiz, prezidentimiz sağ olsun. Bütün şəraitləri, bütün formaları, necə milyonlarla pır ayıribdir. Bəs bunu yerli təşkilat, qərargah rəhbərlər, rayondakılar, şəhər ətrafındakılar, niyə bunları düzgün bölmür? Şikayət yerli orqanlarından da bunlar bölünür. Prezidentimizin xəbəri yoxdur. Bu qədər pulları bıraxıb yenə bu məmurlar özləri üçün çıx daşılır. Bəlkə də sabah o pasırqara dönəcək, hansısa bir mağazində satılacaqdır. Produkt. Bu Heydər Əliyev fondu tərəfindən gələn pasırqalar. Mən bunu götürürəm əlimə, xahiş edirəm. Ay Mehriban xanım, bu yardımlar təyinatı üzrə paylanılmır. Təyinatı üzrə paylanılmır. Az təminatlı ailələrə bu yardımlar paylanılmır. Xahiş edirik, yardım rayon icra hakimiyyətinin öz başınalığına son qoyasınız. Mən sosial bir prezidentimizdən çox razıyam. Gözəl təşəbbüs siyasətləri var, Mehriban xanım. Amma ətrafları heç nə. Mən narazı. Bütün rayon rəhbərləridir, nazirləridir, bəzi qərarlardır, düzgün verilmir. Xahiş edirəm, bu sözdə çatsın. Xahiş edirəm, bu barədə aidiyyatı bizim özümüzə də heç olmasa bir xəbər gəlsin.